Selam hürmetli tanışıcılarımız, Yurt TV'nin efirinde biz yeniden sizin görüşünüze gelmişik. Bugün de stüdyamızın maraqlı fikirleri olan bir konağım var, onu size təqdim edirəm. AK Partiyanın birinci sədrinin birinci muavini Əhəd Məmmədli, politolog Əhəd Məmmədli. Əhəd Bey, hoş gelmişsiniz. Hoş geldin Nəzakət xanım, dəvətinizə görə təşəkkür edirəm. Biz təşəkkür edirik ki, dəvətinizi qəbul edib gəlmişsiniz. Əhəd Bey, gündəm çox zəngindir. Yəni, istər daxili siyasətlə bağlı, istər xarici siyasətlə bağlı. Təbii ki, siz də bir gənc siyasi parti olaraq proseslərə öz münasibətinizi bildirirsiniz. Bu məsələlərə dair sizin öz mövqeyiniz var. Belə başlayaq gündəmin ən insanları düşündürən bir sualla bağlı. Məsələn, mən bugün bir neçə yerdə olanda, ictimai yerlərdə və s. insanlar həm soruşur, müharibə olacaqmı, olacaq ya yox. Çünki səfərbərlik məsələsinin artıq rəsm olaraq elan olunması vətəndaşları düşündürür. Bu, Qarabağda və yaxud da Ermənistan-Azərbaycan sərhəddində tozda olduğu kimi, yəni dövlət sərhəddində və ola bilər Naxçıvan istiqamətində, biz bilmirik, yəni düşmən harada bizə öz məhkəmi hücumlarını edə bilər. Ümumiyyətlə, Azərbaycanın Ermənistan arasında müharibənin olma ehtimalı necə qiymətləndirirsiniz? Bilirsiniz, əvvəl deyim ki, səfərbərliklə bağlı dünən, ya bugün dünən Müdafiə Naziri rəsmi açıqlama verdi ki, bu səfərbərlikdir, bu təlimlərdir. Aha. Hər yer olduğu kimi. Bəli, bəli, zabitlərin bəli təlimləridir. Düzdür. Eşitdiyimə görə təzəbbi 5 il müddətində əskərlikdən gəlmişlər də dəvət edirlər təlimlərə. Yəni ki, bunu səfərbərlik kimi Müdafiə Naziri qiymətləndirilmədi. Amma istənilən halda ajotaj var və göz qabağındadır. Və ümumiyyətlə deyim ki, son 1 ildə, 2 ildə belə deyə bu Qarabağ münaqişəsində, cəbhə bölgəsində çox ciddi şəkildə, ciddi sürətdə ajotajlı gərginlikdir. İstər hərbi, istər siyasi müstəvidə ölkə rəhbərlərinin söz atışmaları, digər xarici ölkələrin bu məsələyə artıq qarışması, artıq Qarabağ məsələsi Azərbaycan-Ermənistan kontekstindən çıxıb, Türkiyə, Azərbaycan, Ermənistan, Rusiya və digər kontekstlərə qədər gəlib artıq genişlənib. Bunu müsbətdir, mənfi demir. Baxsaq, Azərbaycan üçün müsbətdir, çünki Azərbaycan artıq meydanda tək deyil. Yəni, yanında Türkiyə var və artıq Azərbaycan onu da, ona görə də artıq biraz addımlarını cəsarətləndirib. Yəni, siz Türkiyədən başqa kim var? Məsələn, Ermənistanın yanında bir iki PKK-nı görür oraya, elə deyil mi? Bəli, bəli. Fransanın Ermənistanla əlaqələri, Rusiya, İranda gördük ki, son vaxtlarda Ermənistana, yəni ən azından öz ərazisindən logistik imkanlar yaratdı və s. hələ bildiyimiz budur da. Yəni, bu adını çəkdiyimiz və çəkmədiyimiz bir çox güclər, terror təşkilatları, hamısı Ermənistan tərəfində. Azərbaycanın yanında Türkiyədən başqa kimsə var mı və ya olmalı? Var, bəli. Azərbaycanın yanında çox ölkə var. Pakistan var, Ukrayna var. Azərbaycanın yanında dolayısıyla belə götürsək, Azərbaycanın yanında Birləşmiş Ştatlar var, Böyük Britaniya var dolayısı şəkildə. Yəni, hərbi... Bəli, bəy, üzr istəyirəm, adın çəkdiyiniz dövlətlər diplomatik cəhətdən bizə dəstək verir diplomatik. Bəs hərbi əməliyyatlar meydanında, yəni bu sahədə biz döyüşə başlasa, bizə öz hərbi dəstəyini hansı dövlət Türkiyədən başlayacaq? Türkiyə Pakistan dəstəyini verəcək Azərbaycana, buna bir neçə bir deyib. Ermənistan da zaten dəstək verirsə, kim verəcək ki, Nəzakət xanım? Rusiyadan başqa nə Fransa, nə İran durub Ermənistana görə burada vuruşan deyil. PKK-dır, əsas PKK-dır. PKK da Rusiya tərəfindən belə deyək, Rusiya tərəfindən bu maliyyəşir belə deyək. Yəni, əsas hərbi dəstək o da Rusiyada. Mən düşünmürəm ki, məsələ ciddiləşsə Rusiyada durub Ermənistana görə Azərbaycanla savaşandır. Yəni, bu baxımdan Ermənistan üstünlüyü odur ki, 13% ərazimizi işğal edib. O üstünlük var, o komfort var ki, bizim ərazimizə yerləşiblər və onların o komfortu var ki, hücuma keçib daha çox bizi belə təhlükə altında qoymaq, daha digər ərazilərimizi işğal eləmək. Amma digər baxımdan bizim də üstünlüyümüz var ki, bu müharibəni artıq biz birinci Qarabağ savaşından fərqli olaraq biz Ermənistan ərazisində biz də girməliyik. O ermənilər də öz ərazilərində müharibə xofunu görməlidir, o dağıntıları görməlidir, o ölümü, o qanı görməlidir. Ona görə ki, Azərbaycan Ermənistan çox böyük sərhəd boyu var. Və Naxçıvan var bizim üstünlüyümüz. Bizim üstünlüyümüz var ki, Türkiyə tam bizim yanımızda. Məsələn, Rusiya Ermənistan tam yanında deyil, düzdür, hərbi müttəfiqdir və s. Amma Türkiyə konkret Azərbaycana dəstək verir. Yəni, bu baxımdan... Təbii göndərir və bu da bilirsiniz normaldır. Çünki Rusiya ilə Ermənistan müttəfiqdirlər. KMT-nin çərçivəsində bunlar hərbi müttəfiqdirlər. Yəni bunlar heç biz Türkiyənin hələlik hərbi ittifaqda deyilik belə baxanda. Rusiya ilə Ermənistan hərbi ittifaqdır. Amma mən düşünmürəm ki, müharibə başlanan zaman Rus əsgərləri, Rusiya öz əsgərlərini göndərib
burada Azərbaycana qarşı savaşda iştirak edir. Bəli, Wagner tipli belə muzlu dəstələr ola bilər, amma rəsmi şəkildə Rusiyanın Qarabağ savaşında rəsmi şəkildə Ermənistan tərəfində iştirak etməsinə o qədər inandırıcıdır. Çünki burada bir Türkiyə belə deyək faktor da var və Rusiya bu bütün bu faktorları artıq reallıqda qəbul edir. Yəni bu artıq Azərbaycan tərəfindən müsbətdir. Rusiyanın Ermənistanda hərbi bazası var. Var hərbi bazası. Siz, yəni müharibə başlasa, dediyiniz kimi hələ biz Ermənistan sərhədlərinə doğru bu KTMT-yə və Birləşmiş Ermənistanla Rusiyanın Birləşmiş Ordusuna tam hüquqi əsas verilmir ki, bizə qarşı bir birlikdə savaşsın. Bilirsiniz, əgər Ermənistan da Azərbaycan ərazisinə hücum eləsə, bu Azərbaycanın əlində bu bayraq olur ki, Azərbaycan adekvat addımlar atacaq. Və ikinci, yəni burada Türkiyə faktoru var. Türkiyə bilir ki, Azərbaycanın yanında da düşünmürəm ki, Rusiya Türkiyədən açıq toqquşmaya girdi. Yəni bu məsələ. Məncə çalışacaqlar ki, bu məsələnə gəlib Azərbaycan xeyrinə məsələ başlasa, müharibə başlasa və Azərbaycan xeyrinə vəziyyət getsə, Rusiya çalışacaq bunu dayandırsın. Öz avtoritetini, öz gücünü işə salıb bunu dayandırsa. Necə ki, aprel müharibəsini dayandırdılar. Aprel müharibəsində necə müdafiə nazirimiz deyir ki, Şoğu zəngin edilir və biz bayraq sizcə yenə də Azərbaycan irəliləsə, Rusiyadan zəng gəlməklə Azərbaycan o əminətləri dayandıracaq yoxsa? Mənim fikrimcə... Nəzərə alsaq ki, son vaxtlar Rusiyanın münasibətlərində çox fikir ayrılıqları və ziddiyyətləri nəzərə alsaq ki, çox fikir ayrılıqları və ziddiyyətlər var və ikinci bu savaş başlasa, bu aprel müharibəsində daha geniş miqyaslı olacaq. Burada Türkiyə yenə deyim, Türkiyə aprel müharibəsində də Azərbaycanın yanındaydı, amma belə açıq şəkildə yox. Yəni ikinci savaş başlasa düşünmürəm ki, Moskvada gələn zəngdən Bakı saxlayacaq. Çünki son vaxtlarda Bakının biz Moskvaya demarşları görürük. Son ay belə deyək, YAP iqtidarı 1993-cü ildən bu yana ilk dəfədir biz YAP iqtidarının Moskvaya demarşlarını görürük. Biz bu prezident İstər İlham Əliyev Putinə qarşı olsun, istər... Yapın özündə də kifayət qədər Rusiyaya... Yox, razıyam, amma məsəl üçün, yapın belə deyək, vitse-spiker Ziyafət Əsgərovun bu hərbi daşınmalar orada, Rusiyanın, Ermənistanın, ona çox belə sərt bir münasibət oldu, Rusiya kimin başını aldadır, yəni bu artıq hakim partiyanın parlamentdə vitse-spikerindən bu sözü eşitmək, yəni biz öyrəşməmişik Rusiyaya qarşı, amma onu eşitdi və yeni xarici işlər nazirimizi, baxmayaraq ki, birinci Lavrov dəvət eləmişdi, o birinci səfərini Türkiyə elədi. Yəni biz bunu görürük, artıq Azərbaycan hakimiyyəti təkcə prezident səviyyəsində, digər səviyyələrdə də bu Rusiyaya qarşı artıq biz addımlar görürük, demarşlar görürük. Bu onu göstərir ki, artıq Azərbaycan rəsmi Bakıda, rəsmi Moskvaya qarşı əvvəlki kimi bir qorxu, talaş yoxdur. Bu yəqin ki, digər məsələlərdən xəbər verir, Ankaranın Bakının yanında olması və yaxud Moskvanın özündə də bu məsələlərdə Paşinyana qızğınlığı, Paşinyana qarşı biz Moskvanın özündə də heç bir münasibət bir mənalıdır. Çünki Paşinyan iqtidara gələndən Moskvaya qarşı addımlar atır. Bəlkə elə Moskvanın da marağındadır ki, Bakı İrəvana cəzalandırsın. Yəni biz bütün bu biz faktorları nəzərə alaraq fikrimcə bu hələlik yəni dağa mənzərə indiki durumda, yəni ki Bakının xeyrinə görünür. Düzdür, siz deyə bilərsiniz ki, Paşinyan belə demarşlar edir, Ermənistan özü müharibə deyir, girərik, eriyərik. Bu məncə bu aqoniyadır. Bu bilirsiniz, bizdə bir söz var deyir, itə deyirsən, deyir, niyə hürürsən, deyir, qorxuduram. Bəs deyir, qorxuram. O dedi, qorxuram. İndi Ermənistan bu vəziyyətdədir mənim fikrimcə. Ona görə də Azərbaycan bu məsələyə, mənə gəlir ki, bu məsələni artıq hərbi müstəvidə həll etməlidir. Ha, o ki, qaldı müharibəyə, mən dünən də bu haqda yazmışdım. Mən deyə bilmərəm nə vaxt müharibə olacaq, analiz edir. Sabah da ola bilər, 3 ildən sonra da ola bilər. Amma biz indiki münasibətlər, indiki müstəvi nəyə oxşayır? Bu sentyabrın 1-də 1939-cu rəsmi 2-ci Dünya Savaşının elanıdır. İngiltərə ilə Fransa, bəli, Almaniya müharibə edir. Amma hardasa bir il müddətində o müharibəyə nə demiş, nə adı qoymuşdu? Qəribə müharibə. Qəribə müharibə, heç kəs akoplarda bəli, oturulmuşdu. Nə o tərəf, bəli, amma nə bəli, nə oturub buna güllə atmır, nə bu tərəf. Amma bir qısa müddətdən sonra Almaniya əməliyyatlara başladı və Alman tankları gəldi Paris'i tutdu. Yəni Fransanı işğal elədi Almaniya. İndi bizə də elə bir vəziyyətdir. Bu illərdə davam da edə bilər belə vəziyyətdir. Amma bir də görürüz, Sərci gün elə bir hərbi geniş miqyaslı bəli mənim oldu və Azərbaycan tanklarını bir də çox irəlidə gördük inşallah. Yəni ona görə Azərbaycan hazır olmalıdır hər bir vəziyyətdə. Amma yenə deyirəm, vaxt getdikcə Ermənistanın xeyrinə də Azərbaycan bu vaxtı öz xeyrinə istifadə eləməlidir.
eləməli. Çünki Rusiya Paşinyan iqtidarını devirib, öz adamını verir. Artıq bizə Köçəryan da danışmağa başlayıb. Köçəryan bu yaxınlarda bir müsahibəsi olub ki, Türkiyə əvvəlki Türkiyə deyil, Türkiyə daha müstəqil siyasət yürüdür. Bu artıq bir Köçəryan bir təhlük, bir əndişəsini biz gördük. Yəni Rusiya Paşinyanı devirməmiş, öz adamını tam gətirməmiş iqtidara İrəvanda biz bu vəziyyətdən maksimum dərəcə istifadə edib ərazi bütövlüyümüzü belə deyək terrorçu qruplaşmalardan erməni işğalından azad etməliyik. Sizcə Ermənistanda kimin hakimiyyətdə olmasının bizə bir fərqi var mı? Biz ki bu fürsətdə istifadə eləmirik. Məsələn Paşinyan gəldi hakimiyyətə, hələ hakimiyyətini möhkəmlətməmiş, hələ Ermənistanda daxili siyasi mübarizə davam edirdi və indi də davam edir. Hələ heç bir qüvvə tam hakimiyyətdə oturuşmuyub. Yəni Paşinyan tam hakimiyyətini möhkəmlədə bilməyib, müxalifət də həddindən artıq güclüdür. Yəni Respublika Partisi, Sarkisyan, Köçəryan, ondan sonra onların dövründə hakimiyyətdə olmuş şəxslər və s. və Rusiya bağlı qüvvələr, yəni Qarabağ klanı. Belə bir kontekstdə Əhəl bəy, Ermənistanda kimin? Paşinyan da gələndə biz yenə də pasiv olduq və müdafiə mövqeyi tutduq. Köçəryan da olanda eyni vəziyyət idi. Bundan sonra artıq kimsə gəlsə Ermənistana, biz hakimiyyətə, biz onu yəni bizim üçün fərqi olacaq mı? Bizim o vəziyyəti öz xeyrimizə dəyişmək üçün. Bax görürük ki biz ondan istifadə eləmirik açıqın deyək. Biz siz bu Ermənistanda inqilab olan vaxtı məqam idi bəlkə də istifadə eləmək, amma bəzi ekspertlər də yox hələ Azərbaycan düzgün elədi, bundan istifadə eləmədi və s. Amma biz bu üçün görə biraz riskli iqtidarlar lazımdır ki, risk eləməyə bacarmalı. Yəni bizim iqtidar artıq risk eləməyə bacarmalı. Bu biz düzdür nümunələr bəlkə də biraz uğursuz olan məsələn Hitler vaxtında Putinin necə Krımı belə deyə bir gecədə ilxaq eləməsi. Yəni biraz riskli. Erdoğan bəli. Biraz bizim iqtidar da biz siyasət riski sevir. Biraz risk eləmək lazım. Biraz o biz hər şeyi oturub hesablamaq lazım. Bir söz var, deyir ağıllı fikirləşənlər dəli gedir, çay keçir. Biraz həmin hərdən dəli olmaq lazımdır. Ki çayı keçməyəcək. Məncə artıq həmən məqam gəlib gec deyilsə, hələlik gec deyilsə biz bunu düzəldə bilərik. Öz xeyrimizə bu məsələləri həll eləyə bilərik. Böyük güclərin burada mövqeyini məsələn, necə qiymətləndirdiniz gəlin bu məsələrə? Minsk qrupundan Azərbaycan faktiki imtina elədi də. Yəni, prezident onun fəaliyyətini bir neçə dəfə tənqid eləmişdi son dövrlərdə. Bu günlərdə olan çıxışında da yenə də tənqid elədi və mesajlar göndərdi, çox sərt ismarışlar göndərdi istər Minsk qrupuna, istər də Ermənistan hakimiyyətinə. Belə bir durumda mənə elə gəlir ki, onlar artıq Azərbaycanlı çılovlaya bilməyəcəklər. Azərbaycan yəni onların fəaliyyətinin səmərəsiz olduğunu dövlət başçı səviyyəsində dedilir və onlara ikram elədi. Yəni çox sərt bir demarş elədi. Bu yəqin ki, status quo-nu dəyişəcək. Çünki indiyə qədər bu atəşkəsin saxlanılmasına Minsk qrupu və xüsusilə də Rusiya çalışırdı. Dediyim və Azərbaycanı yəni əl qolunu bağlayırdılar. Amma bugün artıq o münasibətlər belə deyək ki, darmadağın olmaq üzrədir. Yeni bir dönəm açılır, yeni bir çağ başlayır. Və bu dönəmdə əsas söz sahibi yəqin ki, Türkiyə olacaq, Azərbaycan müttəfiq olar. Bilirsiniz, Cənubi Qafqazda söz sahibi Türkiyə ilə Rusiyadır zaten. Əvvəl Rusiyadır, amma artıq Türkiyədə oyuncudur və Rusiyada Türkiyənin hesablaşmağı başlayıb. Hətta Qarabağ məsələsi, indiyə qədər Rusiya Qarabağ məsələsini heç kəsə məsləhətləşmir. Amma bu Tovuz böhranından sonra Rusiya Türkiyənin məsləhətmə məsələ təklifi gəldi Rusiyadan ki, Qarabağ məsələsini məsələ. Bu artıq Türkiyənin uğurudur, bu Azərbaycan uğurudur. Yəni bu iki ölkə həll eləyəcək bu. Zaten həmişə Cənubi Qafqazın taleyini bu iki ölkə həll eləyir. Baxdı da Mustafa Kemalla Lenin, indi də mənim fikrimcə Erdoğanla Putin həll eləyəcək və biz çalışmalıyıq ki, bu müstəvidə, yəni ki, ərazi bütövlüyümüzə qovuşaq. Yəni ki, bu müstəvidə Azərbaycan uduşlu çıxsın. Bilirsiniz, heç kəs burada müharibə eləyə, nə Fransa bura ordusunu yerdəndir, nə Amerika, heç kəsə Qarabağ bir uzaq bir coğrafiyadır. Hə, sözdə ola bilər, fikirlərdə ola bilər. Məsəl üçün, hətta sanksiyalarla hədə qorxu gələ bilər, amma ondan oyuna keçməyib. Biz uğurlu blitzkrieg eləyib. Bu məsələni tez bir zamanda həll etsək, hamı bu reallıqla məcbur olacaq, razılaşacaq. Əhəl bəy, fikirlərinizdə həqiqətlər var, amma icazə versiniz məndə bir buyurun, fikirlər. Buyurun. Düzdür, bizim əlbəttə ki arzularımız bu ki Türkiyə və Azərbaycan söz sahibi olsun və Rusiyanın Türkiyə anlaşsınlar və bizə problem yaranmasın torbamızın işğalında. Amma məncə İran, Fransa, Amerika və digər İsrail bu gücləri də biz inkar edə bilmək. İnkar edə bilmək. Amma onlar nə təsir eləyəcək? Məsələn, Fransa, məsələn, buyurun, buyurun. Məsələn, Paşinyan hakimiyyətində elə Fransa
hakimiyyətə gətirib və erməni diasporasının rolü var. Fransanın Ermənistanla çox hərbi texniki əməkdaşlıq məsələn var. Gürcüstanda raketdən müdafiə sistemləri yaradıblar və indiki Gürcüstan hakimiyyətinin Fransa ilə çox yaxşı əlaqələri var. Burada Gürcüstanın mövqeyi çox aparıcı rol oynayır. Düzü Gürcüstan indi ən son dövrdə özünü belə deyək, yaxşı apardı. Ölkə başçısının təbirincə desək, yəni Gürcüstan özünü yaxşı dost və sadiq müttəfiq kimi göstərdi ki, onun ərazisindən Rusiyadan gələn yüklər Gürcüstandan gəlmədi. Hərçəndə Serbiyadan gələn yüklərin Gürcüstandan gəlməsi qalmaqal olmuşdu az öncə. Amma məcbur olub Xəzərdən, İran ərazisindən, yəni Rusiya Ermənistana silahları dolayı keçirdi. Və demək ki, Gürcüstan buna icazə verməyibdi. Və bu Gürcüstan faktorunda rolu var, İran məsələsi. Zəqət xanım, Fransa üçün Yunanistan daha strateji müttəfiqdir, yoxsa Ermənistan? Hər ikisi. Yox, daha. Yox, daha demək, daha Yunanistan təbii. Fransa üçün Aralıq dənizi daha... Yunanistanın Qafqazda at oynatmasının səbəbləri... Yox, Rusiyadır, Fransa deyil, Rusiyadır. Yəni, baxın, Rusiya olmasaydı Ermənistan Qafqazda at yox, dövlətini qura bilməzdi. Fransa belə. Faktiki öz adamını Ermənistanda hakim edir. Yox, Paşinyan, bilirsiniz, Paşinyan qərbi yön... Diaspora, əgər Ermənistanı ayaqda saxlayan diasporadırsa, ən güclü diasporalar Amerikada və Fransada. Azərbaycandan yox, Ermənistanın ən güclü diasporası Rusiyada. Rusiyada olan ermənilərin güclü diasporası heç yerdə yoxdur. Hal-hazırda Rusiyanın baş naziri ilə xarici işlər naziri Rusiyanın hal-hazırda baş naziri ilə Nəzakət xanım, Rusiyanın hal-hazırda ikinci adamı ilə üçüncü adam baş naziri ilə xarici işlər naziri ermənində. Yəni ki, bu ermənilərin Rusiyada gücünün göstəricisi. Yəni mən nə demək istəyirəm? Fransa durub burada müharibə eləyəndir. Fransa Aralıq dənizində belə Yunanistanı qoruya bilmir Türkiyədən. Gəlib burada nə edəcək? Məncə biz bu məsələ biz Cənubi Qafqazda həmişə bu regiona iki dövlətin təsiri olub. Türkiyə və Rusiyanın. Məsəl üçün yox, İranın gücü. Məsələn, Azərbaycan partisi İran. İranda inqilab, İranda inqilab. Mən aparıcı olaraq. Ha, yox, düz eləyirsiniz. Yox, düz eləyirsiniz. Həddindən artıq müdaxilə belə gəlir, yaxşı olmaz. Yox, yox, yo, apanetli daha maraqlı olar. Əksə, baxın, İranda İranda hadisə. Biz apanetli eləyim ki, biz söhbət daha maraqlı olsun. Çünki ola bilər bu suallar tamaşaçılarımızı düşünür. Əlbəttə. İran, məsələn, sabah vəziyyət Amerikada dəyişdi, Fransada dəyişdi, İranda dəyişdi. Bu, Azərbaycan daxilinə ciddi təsir olmayacaq. Amma sabah vəziyyət Türkiyədə dəyişsə və yaxud Rusiyada dəyişsə, istər-istəməz bu iki ölkədə baş verən kataklizmalar Azərbaycanda özünü hiss elətdirəcək. Tarixan belə olub, kökən bu. Yox, yox, ümumiyyətlə, fərq etməz. Ona görə yəni, burada da həmişə bu indiki Azərbaycan və müasir Ermənistan və müasir Gürcüstan indiki səhra çizgilərini o vaxt Kemalist Türkiyə ilə Sovet Rusiyası ciziblər. Yəni, deyirəm, o vaxta necə bu Cənubi Qafqazın taliyini bu iki dövlət həll eləyib. İndi də yenə də bu iki dövlət həll eləyəcək. Ermənistanın amma dövlət kimi tanınması Versal sülh müqaviləsinə görə, Versal Dayanursu konferansında bilirik ki, Wilson'ın Ermənistan yaratmaq planı, Woodrow Wilson'ın planı olub da, yəni Fransa və Klimansu, Wilson, George Lloyd, yəni bunlar əsrin əvvəlində, 100 il əvvəl Böyük Ermənistan yaratmaq, sevil müqabiləsini çalışdılar Türkiyə, yəni Türkiyənin boyuna qoysunlar. Yəni, bunların Ermənistan yaratmaq ideyaları həmişə olur. Təkcə Rusiya deyil burada, Rusiya faktoru deyil. Məncə, biz çox Rusiyanı ancaq tək götürsək, o bir... Yox, mən yenə deyirəm. İnkar etsək, biraz... İnkar etmirik. Sadəcə olaraq, burada güc müstəvəsində Rusiyadır. Rusiya burada bizə qarşı güc göstərə bilər bu müharibə baş versə. Biz ondan təhlükələnir. Biz təhlükələnmirik ki, Fransa gəlib bizdə Dağıstandan sərhədimizi keçəcək və yaxud Amerika keçəcək. Bəli. Maliyyə cəhətdən, diplomatik informasiya müharibəsində və digər məsələlərdə Fransa mütləq kömək edir. Biz götürək Şuşanı, bu diplomatik müstəvidə, maliyyə müstəvisində, bəli, maliyyə müstəvisində qoy Fransa Ermənistanı kömək edir. Qoy olsa. Biz əsas Şuşanı götürəndən sonra, nəzakətən, baxın, Türkiyə Suriyada 3 dənə hərbi əməliyyat elədi. Hər əməliyyatdan qabaq Türkiyə barmaq silkəliyir də ki, sən eləyir, belə eləyirik, sən eləyirik. Erdoğan girəndən sonra nə oldu? Reallıq oldu. Yəni, dedim ki, qarşısını qovmaq lazım. Mən də onun tərəfindəyim ki, biz pasiv göstərməyik, biz hücum edək və torbaqlarımızı azad edək. Şəxsən bunun tərəfdarıyam. Dünyanın hansı böyük dövləti olur olsun, bizim əlimizdə
Razılaşacağım. Hesaplaşacağım. Ama yani düşmanlarımızı yani, da tanıyak ki bak bu devletler Ermenistan'a kömür edebilir. Olabilir ama yine ciddi yani her bir müstevde hiçbir devlet. Hatta Rusya'nın özü böyle. Ben düşünmüyorum ki durup Ermenistan'a göre bizle muharebe edecek. Biz biraz... Bizle muharebe edemeyecek. Ermenilere kömür edecek. Olsun. Güç bağlantısına... esas oldu ki bizim için esas oldu ki Rus koşunları bize karşı savaşmasın. Kömür zaten hemen şey kömür edip. Bize de Türkiye kömür edip. Bize de Rusya'nın özü gel biz Rusya'dan silah almayacak. Rusya her iki devlete silah satır. Da. Yani ne demek istiyorum? Ne o da bizim problemimizi vaktinde geri almazdı. Yani bilirsiniz ha bize xərac kəsiblər de o necə olar? Ha ona göre ha ama ona göre yani bu ama biz bu müstəvidə yani bizim için əsas odur ki Rusya hərbi müstəvidə bizə qarşımız. Bu olmayan halda mənim fikrimcə Azərbaycan ordusu kısa müddətdə mən demirəm mən Rusların bir sözü var. Şapkazakıda istifalıq eləmək lazımdır, erməni kimdir, belir yer, yerir. Yox, amma Rusiya hərbi müstəvidə Ermənistan yanında rəsmi olmasa, qoşunlarının rəsmi Azərbaycana qarşı istifadə eləməsə, məncə Azərbaycan bu müharibədə Ermənistanı hətta qısa müddətdə, Blitzkrieg-lə belə üstələyəcək. Azərbaycan ordusu hesablamalara göre 48 saat ərzində bütün Cənubi Qafqazı nəzərdə almaq imkanına malikdir. Yani indi o hesablamalar gerek... Bəli, reallığa çevirmək vaxtı. Yoxsa elə biz 100 hesablamalardan edir. Hesablamalarla neçə dəyişmək. Bəli, mənə lazım deyil o hesablamalar. Qoy, mənim ordum hesablamazda 150-ci yerdə olsun, amma mən torpağımı qaytarım. Yəni ordunun gücünün də rolu var. Hesablamalar onu göstərir ki, Azərbaycan ordusu güclüdür. Və şərait də indi onu göstərir ki, indi məqamdır. Bəli, onu göstərməli. Şərait də onu göstərir ki, indiki müstəvidə hətta Rusiyanın belə Ermənistanın tərəfində çıxış etməsi bu riskli olan Rusiya için. Çünkü yeniden Türkiye faktörü var. Rusya'da Türkiye Ermenistan'a göre Türkiye'nin açık savaşa girmez. Çünkü burada tercih Türkiye'den söhbət girmiyor. Türkiye NATO'nun üzerinde. Burada artık Rusya NATO hərbi blokuyla toqquşabilir. Burada artık diğer maraqlar Amerika, Britanya ve diğer maraqlar burada artık iştirak edecek ve ona göre vəziyyət qarışacak. Bu vəziyyətin qarışması hiç Rusya'da sərf eləmir. Biri var ki Cənubi Qafqaz məsələsi tək Türkiye'den həll edilir. Biri var ki burada Amerika'da burada olabilir. Siz de bu yaxınları Tiflis'te Amerikan tankları Amerikan askerleri Tiflis'ten marş eləmişdi, bir hərbi marş keçirmişdi. Artık Cənubi Qafqaz dönəcək bir neçə dövlətin maraq belə dairəsinə və hamısı Cənubi Qafqaz piroqundan belə deyək özünə hissə qopartmaq istəyir. Bu üçün Rusiyanın da maraq. Biri var ki, Cənubi Qafqaz iki hissəyə bölüb, biri Türkiyə ilə bölüşdürəcək. Bir də var ki, bu məcbur olacaq bu payı Amerika ilə də bölüşdürsün, Britaniya ilə və s. və yalaq. Yəni mənim fikrimcə Rusiya özü də bu vəziyyət qarışmamış elə Türkiyə ilə bu məsələni həll etməyin daha tərəfdarı. Bəli, bəli, Liviyadır, Suriyadır, bəli, Liviyadır, Suriyadır. Ona görə məncə bu hər bir beynəlxalq şərait hər bir şəraitdə Azərbaycanın xeyrinədir. Bax, mərakə ermənilər hürürlər. Bu hürməyi biz ermənilərin isə cəsarəti kimi qiymətləndirməyə əslində qorxu, insan qorxanda adamın üstünə gəlir. Ona görə biz bunu cür nəzərə alıb və mən, bilirsiniz, dəfələrlə İlham Əliyev deyirdi ki, İrəvana gələcəyik. Amma, məsələn, İrəvana gəlməmiş. Amma ilk dəfə deyindir ki, Ermənistan bizə hücum edəcək. Məncə bu həm də bir siyasi bir taktikadır. Qoy İlham Əliyev desin ki, Ermənistan bizə hücum edəcək. Amma biz torpaqlarımızı qaytaraq. Əsas odur ki, qoy olay yekəkə danışsınlar. Amma reallıqda biz sözümüzü deyək. Yox, əlbəttə ki, o Paşinyan Arvadora gəlməsi, Paşinyan gəlir. Bunlar ucuz şovlardır. Bu real deyil, işin əsli deyil. Əsli odur ki, kim güclüdürsə, kimdə güclü iradə varsa və o gücündən səmərəli istifadə edəcəksə, o tərəfdə xalqda güclü iradə var. Balakəndən tutmuş insanlar meydanlara axışlar. Balakən Azərbaycan Gürcüstanın həmsərhədi olan yerdir. Belə deyək, apolitik bir rayon olub həmişə, amma İnsanlar küçələrə axışır, səfərbərliyə gedir, müharibə istəyir. Bütün Azərbaycan müharibə istəyir. Bütün Azərbaycan ayaqdadır. Qarabağın qaytarılmasını istəyir və xalqın bu istəyini, bu iradəsini hakimiyyət məcburdur yerinə yetirsin. Bəli, deyim sizə ki, həqiqətən bu sevinirici bir halda sözü müvvət əhəd və yəni hər bir bölgəmiz təsəvvür edə bilərdik ki, siz demiş, məsələn, Rusiya sərhəddir, biraz daha kosmopolit bir regiondur, amma orada nə qədər vətənpərvərlik var. Bəli. Bu yaxınlarda mən Qaha getmişdim. Burada görürəm ki, insanlar, deyirəm ki, bu halda qədər gözəldir, təbiəti nə qədər gözəldir. Deyirlər ki, bizim Qarabağımız yerli halidir, bundan da gözəldir, inşallah torpaqlarımızı azad edər. Mən o qədər qürur duydum ki, yəni bu insanlar nə özləri Qarabağlıdır, nə başqa regionundan, amma fərq yoxdur, bizim torpağımızda. Və o sizin sözünüzə qüvvət ki, insanlar, yəni Qax olsun, Balakən olsun, Cənubuz olası olsun.
şimal heç bir fərq yoxdur. Qərb, şərq hamısı Qarabağlı insanlar öz torpağımız olaraq azad eləməyə israrlıdır və insanlar buna hazırdır, hazırdır. Və mənim şəxsən özüm də hazıram. Səfərbərlik elan olunan kimi, yəni həm belə deyək də, qadınlar, kişilər heç bir fərq yoxdur. O gedib torpağımızı azad etməkdə hər birimiz iştirak eləməliyik. Yəni bu problem gələcək nəsillərə qalmamalıdır. Əlbəttə. Necə 100 il əvvəl bax bu məsələ ki qaldı, müəyyən problemlər indi çıxıb ortaya. Biz bu nəziyyətini çəkirik. 100 il sonra da bizim gələcək nəsillər. Əlbəttə. Ona görə bu məqamdan dövlət yaxşı mənada istifadə edib, nəhayət ki. Məncə tarixi bir şansdır. Bəli. Türkiyənin bura gəlməsi, bir NATO gücü olan ölkədir. Bəli. Ermənistan əslində çox qorxulur. Biz Ermənistan mətbuatına oxuyursunuz, oxuyanda baxırsan ki, onlar həddindən artıq çox qorxulurlar. Bizi də bil ki, onlar torpağı alıb oturdular, əsla yox. Çünki oğru heç zaman özünə əmin ola bilməz. O bilir ki, onun deyil, həmişə narahatçılıq yaşayır, bəli. Həmişə qorxur. Ermənilər deyir ki, Azərbaycanla Türkiyənin ortasında biz buterbrod kimi qalmışıq. İstənilən nə vaxtı bizi əzə bilərlər. Onların əslində o qorxmaqları, hayəşir salmaqları, bax hamısı bu faktorun, siyasi mövqelərinin əlbəşsiz olmaq. Hətta erməni dövlətçiliyin mövcudluğu belə sual altında ola bilər. Ermənilər əslində çox böyük bir oyuna girdilər. Mən o 1915-ci ildə necə böyük bir oyuna girdilər, sonra başlarına nələr gəldi. Məncə ermənilər eyni səhvləri edirlər 100 ildən sonra. Və bu dəfə də çox böyük bəlalar başlarına gələ bilər. Hələ gecdir, ağıllarını başlarına toprasınlar. Yəni, yoxsa nəinki Qarabağ... Asani bir xalqdır. O Rus yumoristlərin yaxşısı var. Deyir ki, bir dənə də gəmisi, nəinki gəmisi, bir qayıq olmayan bir dövlət. Dənizdən dənizə imperiya yaratmaq üçün vermələrdir. Bir dənə qayıqları yoxdur bunlar, katrları yoxdur, hələ gəmi demirəm. Dənizdən dənizə, sən hansı əhalinlə, hansı güclə, yəni müasir dövr axı imperiya yaratmaq dövrü deyil, o iddia dövrü deyil. Heç Amerika müasir texnologiyalarla, süper güc, Amerika belə bir imperiya yarada bilir. Yox, iddia ola bilər, amma ayağımı gərək yorğanımı qədər uzadasanda. Ermənilər çox ayaqlarını, yorğanlarını uyğun uzatmıyorlar. Maksimum yollara dəyə söylürlər ki, heç olmasa bir balaca da onun bir faizə həyata gəlsin. Onlar da özlərində səma altında, günəş altında torpaq əldə edəsinlər. Bəli. Əli bəy, çox təşəkkür edirəm. Mən təşəkkür edirəm. Çox maraqlı bir söhbət oldu. Ümid edirik. Bu, mənim çox hoşuma gəldi. Seyircilər də maraqlı olar. Bəli, bəli, bəli. Çox sağ olun. Bizim yəni, söhbətlərimiz həmişə var. Belə istəyirəm ki, maraqlı, təbii, kəs öz düşündüyünü deyir və tamaşaçılarımız da buradan öz nəticələri çıxardırlar, çıxardacaqlar inşallah. Təşəkkür edirik. Mən təşəkkür edirəm. Çox sağ olun. Minnətdarım. Sağ olun. Tamaşaçılarımız verilişimiz bundan da sona çatdı. Sağ olun, sağlıqla qalın.